Salam hörmətli izləyicilərimiz, hər kəsi salamlayıram. Hər birinizi xoş gördük. Şəhid analarına yardım fondu kanalını izləyirsiniz, gözəl izləyicilərimiz. Ekranda gördüyünüz bizim Qazi Hüseyn qardaşımızdır. Ağcabədi rayonunun Boyat kəndində yaşayır. Kəlbəcərdə xidmət zamanı post ərazisində miniyə düşərək iki gözünü və iki ayağını itiribdir. Şəhid analarına yardım fondu kanalı tərəfindən Hüseyn qardaşımıza dərhal yardımlarımız başladı, gözəl izləyicilərimiz. Hal-hazırda Ağcabədi rayonunun Boyat kəndində Qazi Hüseyn qardaşımız üçün bir gözəl ev tikilir. Bütün Azərbaycan xalqını, qərib ölkədə yaşayan azərbaycanlılarımızı, hər kəsi dəstəyə, köməyə çağırıram, gözəl izləyicilərimiz. Hüseyn qardaşımız üçün gəlin, hər kəs yardımını, dəstəyini göstərsin. Rusiyadan dəstək olmaq istəyən izləyicilərimiz üçün Sberbank Rusiya kartımız ekranda yayımlanır. Həmin kartımızdan Rusiyada yaşayanlar dəstək ola bilərlər. Azərbaycandan da dəstək olmaq istəyən izləyicilərimiz üçün ekranda Rabitə Bank kartımız yayımlanır. Buyurub dəstəyinizi, köməyinizi göstərə bilərsiniz. İndi isə Hüseyn qardaşımıza tikilən həmin o evin görüntülərini keçək, izləyək, görək bu günləri Hüseyn qardaşımızın evində hansı işlər görülüb. Dəyərli izləyicilərimiz, bir daha hamınızı xoş gördük, hamınıza təşəkkürümü bildirirəm. İstəyirəm balansımıza köçən vəsaitlər var, vəsaitlər haqqında izləyicilərimizə məlumat verim. 650 rubl, Allah kömək olsun, bizim Rüstəm qardaşımız dəstək olub, təşəkkürümüzü bildiririk. Allah canını sağ eləsin Rüstəm qardaş, Allah köməyində olsun, Allah canını sağ eləsin, minnətdarıq. 50 manat bizim Eynur qardaşımız dəstək olub, Allah kömək olsun, minnətdarlığımızı bildiririk buradan Eynur qardaşımıza. Allah əvəzini versin qardaş, çox sağ ol. 500 rubl Ağcabədili Rahim qardaşımız var, dəstək olub, Allah canı sağ eləsin, Allah kömək olsun. 500 rubl Hüseyn Qulu qardaşımız dəstəyini göstərir, təşəkkürümüzü bildiririk buradan, Allah əvəzini versin, Allah ruzinizə bərəkət qatsın inşallah. 500 rubl Kamil qardaşımız dəstək olub, təşəkkürümüzü bildiririk buradan. Kamil qardaşımız, Allah canı sağ eləsin. 300 rubl Gülnarə anamız dəstək oldu, Allah kömək olsun, minnətdarlığımızı bildiririk. 5 manat Samir qardaşımız Bərdədən dəstək olub, Allah canı sağ eləsin. Təşəkkür edirik, Allah milyon qat əvəzini versin. Və bizim Ağcabədili Eliş qardaşımızın belə deyim, dəstəyi ilə, kömək ilə yığılan vəsaitlərimiz var. Ucarın Şilyan kəndindən olan Ağaxan qardaşımıza təşəkkür edirik. 1000 rubl Ağaxan qardaşımız dəstək olubdu. Ucarın Şilyan kəndindən. Allah kömək olsun. Təşəkkür edirik. Və dəyərli dostlarımız, 15.000 rubl da bizim Orxan qardaşımız, Oğuzdan olan Orxan qardaşımız dəstək olub. Allah kömək olsun. Allah ömrün uzun eləsin. Və bütün dəstək olan, yardım eləyən hər kəsin Allah köməyində olsun inşallah. Allah elədiklərinizin qat-qat əvəzini versin və bizim bir dəyərli qardaşımız günləri 2000 rubl dəstək olub. Şəmkirdən olan qardaşımız bir səs tatib istəyirəm, qoy izləyicilərimiz də dinləsin. Salam qaqa, salam. Qaqa, Şəmkirdən Avasibirskidən azadlı. Videomuza baxdım, o qaziyə Allah kömək olsun, Allah tanrı sağ eləsin. Gördüyünüz tiksiniz. Ona vurdum, dəstək olmaq Allah sizə qad eləsin. Allah kömək olsun, Azad qardaşımız, Şəmkirdən olan Azad qardaşımıza da təşəkkürümüzü bildiririk. Allah kömək olsun, Allah canını sağ eləsin. Keçək indi, bu günləri gedən işlərimizi izləyək, dəyərli dostlarımız. Salam, hörmətli izləyicilərimiz. Hər vaxtınız xeyir olsun, hər kəsi salamlayıram. Hər birinizi xoş gördük, əziz izləyicilərimiz. Şəhid analarına yardım fondu kanalında bu günlərdə çəkilişimiz başlayır. Allah bütün izləyicilərimizin hər birinin canını sağ eləsin. Allah bütün izləyicilərimizdən razı olsun inşallah. Əziz dostlarımız, bu günlərdə elə səhər-səhər ustamız işə başlayır. Allah ustamızın da əlin qolun var eləsin, yorulmayasın. Allah köməyin olsun. Deməli, hörmətli izləyicilərimiz, evin artıq örgüşü yekunlaşıbdır. Palçığımızı da bax görsüz tutmuşuq. Yavaş-yavaş artıq evin barısının örgüşünə başlayırıq. Dünən bildiyiniz kimi suvurvinlə çıxarılıb da artıq evin barısının bünöyləsi. İndi isə inşallah hörgüşü indi başlayacaq. Allah hər bir kəsin canını sağ eləsin. Allah hamıya kömək olsun. Ustalarımız da yavaş-yavaş başlayırlar artıq. İnşallah hörəcəklər Allah qoysa. Bye.
Dünənki üstü dəhşət idi. 3-4 gün heylə deyibdi. Ustallıq qoysa birinci hansı tərəfdən başlayasın? İstəyə görə deyirsən, bir dənə də usta tapıb gətmək lazımdır, eləmi? Bir usta bir fəhlən olsa, bir nəfər də o yüzdən düşər orə. Yazıq, kəsin mi daşların yavaşır? Bayna çəmçək gəlir. Gələn kubutu. Səndə bir şey var ki, barı hörüləndən sonra ki, gələn kamaz bu tərəflərdən girəməyəcək sən. Buradan da qum kəsir, ey qabağın. Əkəsə var, ey. Bizə kamaz, la, bir yarısın böyük bir şey görə. Onda bu qumdan işlətmək lazımdır ki, yarılansın, biraz yol açılsın. Biraz həm də yol açılsa, kamazlar da rahat girib çıxacaq. Ustanın sözü olmasın, saat 8-də elə bilirsən, gün orta saat 12-1-dir. Buranki tipizdən. Ancaq saat pisən ətər, 4-də zadda tezdəndən gəlir sərinlikdə. Saat hardasa 10-a, 11-ə qədər, bir də saat 2-dən, 3-dən sonra. O 9-da hava qalanmır ki, 9-da gün ortadır. Yaxşı olar, Allah qoysa. Ağaçlıq olsa, sərinlik olar, ey. Nə qədər onun da şeyin qabağını alar. İstinin qabağını alar. Allah sən gəlsin, sən inşallah. Hükümet yetəsin, hə? Hə, inşallah gələcək. Hə, gəlsin. Şey izləmir, hə, gəlsin. Ah, köftə gəl. Saat 12-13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 -
yoxdur, yox. Yox. Yazan pis.
Bir ara hava yaxşı keçdi, qəşəng sərinli oldu. Yaxşı, Allahın baxın, yaxşı bir. Yaxşı, hə, yaxşı sərinli oldu. Adam qorxuyor, adam bütün vurur. Belə dəyərli izləyicilərimiz, bax bu görmüş olduğunuz ev Ağcabəd rayonunun Boyaq kəndindədir. Kəlbəcərdə minyə düşərək iki gözünü və iki ayağını itirən Qazi Hüseyin qardaşımız üçün tikilir. Bütün hər kəsi dəstəyə, köməyə çağırıram. Gəlin köməyinizi və dəstəyinizi göstərin. Hər gün saat Bakı vaxtı ilə 21:00-da canlı yayınımız olur. Gəlin canlılarımızı izləyin. Yəni kimin gücü köməyə nətər çatırsa, elə də kömək olaq, dəstək olaq. Allah dəstək olanların, yardım edənlərin hamısının köməyində olsun. Dünənləri, dəyərli dostlarımız, bizim Leyla bacımız canlı yayında bizə sual vermişdi. Həmçinin bir neçə izləyicilərimiz tərəfindən soruşulur ki, ev neçə otaqlıdır? Qoy, istəyirəm evin, bax bu içərisi ilə yeni izləyən izləyicilərimizi də tanış edeyim. Qoy, hamısı bilsinlər. Baxın, bura koridordur, hörmətli izləyicilərimiz bu ortaq. Sağ tərəfdən, bax bura hamam və ayaq yolu üçün istifadə olunacaq. Sonra koridorla gəldik. Baxın, burada sol tərəfdə mətbəxtdir. A, bura mətbəxtdir. Sonra biraz da qabağa gələndə sol tərəfdən bir dənə böyük belə bir otaqdır. Zal kimi də istifadə oluna bilər. Amma biz zal üçün bax buranı təyin eləmişik. Bax, bir dənə də böyük otağımız buradadır. 7-nin 4-də. Sonra sol tərəfdə də bir dənə spalin otağıdır, 4-ün 4-də. Bax, belə bir dənə otağımız var. İndi inşallah, Allah qoysa, Allahın izni ilə işlərimiz getdikcə proyekt tam izləyicilərimizə bəlli olacaq. Sizlər çəkilişimizi hər gün izləyin, baxın ki, bax bu gedən gedişatlardan sizin də xəbəriniz olsun, xəbərdar olasınız. Günü-gündən işlərimiz maşallah sürətlənir, gözəl, maraqlı işlərimiz gedir. Yaxşısı odur, vedrə ilə daşımaqdansa vanna ilə problem. Vedrəni də doldurub önünə qoyanda bir xeyli axışlar edəcək. Hələ ki, bir xeylaq dəyərli dostlarımız, qumumuz da var. Qumu keçən səfər gətirəndə yarısını bax, ora boşaltdıq, yarısını bu hissiyə boşaltmışıq. Kubikimizin yarısı oradadır, yarısı buradadır. Yəni, barı üçün qarışıq töktümüşük ki, qoy, barını hörəndə ustalar əziyyət çəkib, bir də çox uzağa daşımasınlar. Bax, məsələn, bura töymüşdük kubiki, gördünüz, götdürlər, ustanın yanına vurdular tez baza. Suya qoyanda şişir o, eləmi? Hə, olsun, qazan var edir. Bax belə, gözəl izləyicilərimiz, inşallah maraqlı, gözəldir çəkilişimiz gəlir izləyicilərimiz üçün. İnşallah bu günləri seyr eləyəsiz, Allah qoysa.
Bu kubik həm də rahat qırılır deyəsən, elə ortadan paralanmır. O altın istiyaş qaçdındı lan. Birincin çıxartmaq üçün. Onu suya qoymuyor, deyir, ona görə şişməyib. Bax, görürsünüz, hörmətli izləyicilər, bax belə ustamız nolu çıxardır yavaş-yavaş. İndi nə qədər olmaya, bu növrə də həmişə köküləndə əyrilik olur o əyriliyin. Birinci üzü bax belə çıxır. Rumun üstündən hörcə getdiyicə artıq o şey düz gələcək. Qardaş da burdan kubikləri kəsir, hazırlayır aşağı üçün. Evimizin də hörgüşü maşallah 5 gün aşır. Ustalarımız dindi sementin tutub, palçığını tutubdular. Ustalarımız da iş aparır. Yaxşı olar, Allah böyükdür, Allah hamının canı sağ eləsin inşallah. Allah hamıya kömək dursun, bütün kanalımızı izləyən hər kəsin Allah canı sağ eləsin inşallah. İşlərimiz getdikcə də gözəl çəkilişləri izləyirsiniz, seyr edirsiniz. Dəyərli dostlarımız, xahiş edirəm kanalımızı birinci səfər izləyənlər kanalımıza abunə olsunlar. Dəstək olağın, gücümüz, imkanımız çatan qədər ilə paylaşağın Hüseyin qardaşımızın evinin tikilməyində. Ümid edirəm ki, hər kəs öz yardımını, öz dəstəyini inşallah göstərəcək Allahın izni ilə. Hə, dəyərli izləyicilərimiz, ustalarımız artıq yavaş-yavaş örürlər. Demək olar ki, artıq evin, belə deyim də, bünövrəsinin o əyriliyi tamam çıxıbdır. Ustalarımız örür, indi biraz hava istidir deyə gözləyirlər ki, saat 4-5 olsun sərinlik başlayıb yenə hörgü işinə davam eləsinlər. Allah bütün hər kəsin canı sağ eləsin, ustalarımızın da Allah köməyində olsun. İndi Allah qoysa sementimiz gəlir. Bir də dəyərli dostlarımız, inşallah Allah qoysa kubikimiz gələcək. Danışmışıq, Bakıdan gəlir.
kubikimiz gələcək, sementimiz də gəlir, qum duvar. Darvazanın da behindən 100 manat verdik dəyərli izləyicilərimiz. Darvazamız da yığılacaq inşallah, yığılıb. Yəqin ki, bir həftəyə, ya nə bilim, bir 7-8 günə kimi belə gələcək inşallah. Ona kimi də tumbamız örüləcək Allah qoysa. İnşallah hər şey yaxşı olar Allahın izni ilə. İşlərimiz öz qaydasında da davam edir Allah qoysa. Allah hər kəsin köməyində dursun. Allah yardım edən hər bir izləyicimizin canı sağ eləsin. Ömürləri uzun olsun.